چه دام بود؟ مثلا دام او پاسخ سامیر گلده ها رسیسه اونه چون برای مسافه نگه بازم الله مثلا ده چیز اکسیم بارم مثلا من ده گوش دیرم بار دیشه اها اها اطلده سه اطلده من دیسی یک دام birini öldürdüm. Nə bilim? Deyə qaçır. Hala prisenim yox deyə vabşi. Onca vuran. Bana da yoxdur. Deyə gəl üstə. Öldürdün? Yox, yox. Mən gülləm də yoxdur. Öldürdüm indi. Gülləm də qutardı. Sən buralara baxdın o? Şeyde bu stroykat mı? 4 tane güllem var ha. Şimdi biri çıksa karşıma ben neyi dezem ona? Ne güllesi? Şey 556. Ne? Avtomatın yoktu sen. Vektordu. Ala vektör ne de ala bunu. Ben bu şey var. Beril var. Beril var bir. Bak. Başına vurma da. Kim vurdu o başına? Sio, AK var, götür. Al abi. 11 götürüm. Ses ses. Şunu. Bəs dayı başına vurmadı, ay Samir. Deyirəm başından vurmayı və başına vurub öldürür. Ha, şey atıb, bir şey atıb. Harda? Bir şey də qatır qatır. Gəlin vurun bizi. Adam gəl. Bot da. Fragmı nətər dağdır. Buna bax. Acı göz herif. Silahı belvə qoy qaç. Elirilmiş ha. Deyə 4x. Dedi burada ha. Dedi. Evin bina evin yanında. Botdu. Botdu. Ha botdu cüm. Valla sözsüz vurdu. Ay Allah yerimizi bildiler. De biri de orada. Yok. Hadi. Elə bildim. Yes, yes, elə bildim adam. Ağacdı adam oxş. Dedi. Ey botdu botdu. Narahat ol. Ağzım sınır cüm. Yox, narahat olma, onu dedim mən. Bot dedim. Mən də çaşıb tığını basıram. Sən mən öldürmə, qalan şey lazım deyil. Belə də sağ çıxacam baxa. Harı yiyirsən, ha? Bak, bunu Mən də şey göstərdim. Hə, nə göstər? Belə sənə gözüm şey ol görsən de. Elə bildim. Drop. Belə üstündən çıxma yeri var. Elə bildim, nədən? Dropdur. Heyvan kimi girən paça qoyur. Hoppa. Baxıb dəyildim ha. Hı-hı. Görürsən? Düz başıma gəlirdi qoyur. Əyil. Mırta əyildim yox. Mırta əyildim. Üstümdən keçdi. Hiss elədim onu. Çıxma çıxma. Başımı çıxar. Ben dedim o evlərdən qorxuram. Evlərdən atırlar ha? Burada değil aslında değil mi? Burası yok. Görece iyi görmeyin o hiç. Burası kaskama partiye. Oradan o. Dedi ha hemen şey. Yok adam yok. Evlerde değil. Yok hoşum yok. Ala bu da neyin ile hiç ne? Dedi de görürüm bu. 115'te ağaç var ya bak. Yarıp ağaç var ya ağaç. Ha. Gel aşağı. Oradadır. Ha gördüm gördüm. İkisi de orada.
Birini yıktım. Ne yıktın? Sen yıktın. Ben yıktım. Görsen. Oy bülüşçümse koydu. Nasıl omuza mı bırakmış? Hələ ki yaxşı bir zət düşür. Olu. Tən can basın. Mən de can basırım. Kaskam yoxdur ya üçün. Mənim kaskam 47 qal. Orsun durğuzacaq, problem olur. 25 qal abi. Can abi sən sağ ol. Niyə belə? İndi bura qumbara gəlməsə yaxşı da. Ehtiyatlı ol, hara çıxırsan? Sağdan atırlar, 185'dan. Evet, gedərik. Şey iç. Görürsən onu? Səsini işidirəm, özünü görmürəm. Dedik, bunlar da qaçırlar, qaçırlar, buradakılar. Ay bülle, kurtarmağı var tapdı. Görsən? Görürəm ha, dağın düz başında. Oy bülle, heç birini vuram ben. Oy bülle, vurdular yine. Bülle, çıxıb o tarafa girməliyim. Bana kurup gel. Bilen, çıxıb. Bu bir tərəfə qaçmalıyıq. Oy bülə, hardan qoyur? Mən Tomika qaçıram, gəd amca, gəd amca, gəd amca. Boş ver anı. Vururuq, nətə boş. Mən yıxdım. Yo yo, ə, bura yaxşı yerdir. Hardasan, oy bülə. Hardan qoyur? Mən yıxdım işəmə. Dedə də dağın üstündədir, mən öləcəm, nara tutum, dən deyəcəm sən harada. 120 tərəfdə, dağın üstündədir. İndi görmür mən. Mən də görmür. Oyunu boyuna, oyunu boyuna sən tərəfə gəlin bağlaşmış. Bilmem ben tabi geldi de prosta. Problem sen nerede? Bize verirler. Hadi. Ben bilmirəm ki. Hadi uza versen. Ha, hardasan. Gözle. Ben branşda etmiyor kutlarımız. Kuroza pis vuruyor. Kurozan kimdi işi götür? Kroza mənə götürmədim ki, mənə vurdular Kroza'ya. Ha. Amma Kroza yaxşı deyəsən. De, dağın üstündədir. Tələsmə. Ay bülə, yenə bu belə edir, aç. Görüm. O, abim. Hı, buna vuramıram. Ay bülə, heç yeri idi bunu. Yıxdım. Mən də birim vurdum. Mən də birim vurdum. Qəşək. Gözəl. Bir ayaqdan daşa vurdu rəhəm. Gözəl. Yəni... Hə? Gözətəmədi. Hə, yəqin ki, hamı xoşuna gələr. Əgər xoşunuza gələsə, like vurun, abunə olun. Bacarınızı qədər çox paylaşın. Ümid edirik ki, həqiqətən xoşunuza gəlmiş olar. Mən 6-sını ödümüşəm, Samidə 4-ün. Sağ olun, salamat qalın, hələlik.